Ukrayna silahlı qüvvələri son sutka ərzində Rusiyanın mərkəzi qrupunun cavabdehlik zonasında yüzlərlə hərbi qulluqçusunu və texnikalarını itirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, mərkəz qrupunun bölmələri taktiki mövqələri təkmilləşdirib, Donetskda, Rozovka, Novgorodskaya və Novoselovka yaşayış məntəqələri ərazilərində Ukrayna silahlı qüvvələrinin 47 və 110-cu mexanikləşdirilmiş briqadalarının 109-cu yerüstü müdafiə briqadasının birləşmələrini darmadağın edib. Bundan başqa Ukrayna silahlı qüvvələrinin 31-ci mexanikləşdirilmiş və 95-ci desant hücum briqadalarının hücum qruplarının 5 əks hücumları dəf edilib deyə məlumatda qeyd olunub. Əməliyyatlar nəticəsində Ukrayna silahlı qüvvələrinin 385 nəfər canlı qüvvəsi, 3 avtomobili, Amerika Birləşmiş Ştatları istehsalı olan 122 mm-lik D-30 və 105 mm-lik M-119 haubitsası, eləcə də Abrams tankı sıradan çıxarılıb deyə məlumatda bildirilir.